Aprilin 15-də polis Bakının Müşfiqabad qəsəbəsində Sünni məscidini bağlamağını tələb edib. Amma Müşfiqabad məscidində ibadət edən şəxslər bu tələbi raddediblər. Artıq neçə gündür ki, bizim dindar qardaşlarımızı şahsən mədi Qaradağ rayon polis idarəsinə çağıraraq Müşfiqabad məscidini bağlamağımı əmr edirlər. Ağam necə Allayevini bağlayım? Bunu Objektiv TV-nin əməkdaşları ilə söhbətində Müşfiqabad məscidinin imamı Mübariz Qaçayev bildirdi. Onun sözlərinə görə imam olduğu məscid 1997-ci ildə Ədliyə Nazirliyində qeydiyyatı alınıb. Amma 2010-cu ildən dini icmaların yenidən və yeni qaydalarla qeydiyyatı alınmağına başlanılıb və bununla da əvvəlki qeydiyyat quvvetdən düşüb. Dini icmada bütün sənədləri toplayaraq Qafqaz müsəlmanları idarəsinə və bu idarə də sənədləri dini qurumlarla üç üzere Dövlət Komitəsə yollayıb. Bizə nə dini komitə, nə rayon icra hakimiyyəti fəaliyyətimizin qanunsuz olmaqla bağlı bir söz demir. Yalnız polis bizi bezdirir. Biz qamursuz biri ilə də məşğul deyilik, sadəcə bu məsciddə namaz qalıırıq deyə mübariz Qaçayev qeyd edib. Qeyd edəki polis məscid ətrafında baş verənlərə münasibət bildirməkdən imtina edib.